Lakin bu koronavirusda əsas biz təhlükəli məqamı onda görürük ki, hal-hazırda da bu kütləvi tədbirlərin dayandırılması da ondan bağlıdır ki, bu virus hava damcı yolu ilə daha tez insandan insana yoluxur. Və bu da ondan ibarətdir ki, məsələn, normalda hepatitdi, qıç və digər xəstəliklər var ki, bunlar qanla keçə bilər, ancaq bu koronavirus birbaşa olaraq temastan deyil de hava damcı yoluyla keçdiyindən daha sürətlə yayılır və daha təhlükəlidir. Və bunun üçün də məsələ bu çağırışlardır, bu tədbirlər daha geniş miqyasda olmalıdır və insanları daha çox sağlamlığına diqqət yetirməyə çağırmalıdır.